Süleyman müəllim bizim evimizin, mənim atamın ən yaxın dostu idi. Atama Vasif Adı Gözalov və Süleyman müəllim qardaşlıq eləyib hər zaman. Zülfü babamı xatırlayırdı Süleyman müəllim. Süleyman Ələsgərov Vasif Adı Gözalovun müəllimi olub. Bilirsiniz, Süleyman Ələsgərov eyni zamanda Adı Gözalovlar ailəsi ilə bir yaradıcılıq teması da var idi. Nərəmin Şahlı Quşu tamaşasının baş dirijoru, musiqi rəhbəri Süleyman Ələsgərov olub. Atamın ən parlaq, ən məşhur əsərlərindən biridir. Süleyman Ələsgərovun mənim Rauf əmimlə, Rauf Adı Gözalovla da çox gözəl bir yaradıcılıq münasibətləri vardı. Çünki Rauf Süleyman müəllimi demək olar ki, bütün əsərlərinin hamısını oxudu. Ən unudulmaz anlar o seyirli Şuşa gecələri idi. Çünki hər yay mövsümündə, bilirsiniz, Süleyman müəllim Şuşada idi. Biz hər dəfə gedəndə bir neçə gün, bir neçə həftə qalırdıq orada Süleyman müəllimin evində. Unudulmaz böyük qardaşım Əyyub, Süleyman müəllimin oğlu, mənim ən yaxın dostlarımdan biri idi. Allah ona qəni-qəni rəhmət eləsin. Oradakı Ağgül xanımın təkrar olunmaz masası, Süleyman müəllimin qonaqpərvərliyi bütün Şuşa əhalisində məşhur idi. Yəni, hər zaman masaya oturanda 40-50 nəfərdən az oturmurdular insanlar. Bizim qəlbimizdə yaşayır Süleyman Ələsgərov. Hər zaman da yaşayacaq. Allah ona qəni-qəni rəhmət eləsin. Hamımızın ən böyük arzusu bir gün Şuşada, Cıdır düzündə və ya İsa bulağında və ya Bülbülün natavanın, Üzeyir bəyin heykəli qarşısında Süleyman əminin evin bərpa edib, orada bir Qarabaş kəstəsini səsləndirsək, ondan sonra bəlkə rahat yaşaya bilərik.